Güya gözdən pərdə asdılar. Məktəb direktorunun səsi yayıldı. Vəssalam, məktəbdən çıxartdılar. Siz kimi aldadırsınız? Siz kimi ələ salmısınız? Bütün məktəblər belə deyə, bütün məktəblər. Gərək mütləq səs yayılsın. Hara baxır? Hər rayonda şöbələr var da. Elm və Təhsil Nazirliyinin şöbələri var, təhsil idarələri var. Elə bütün günü kabinetdə oturmaqla məşğulsunuz. Nə ilə məşğulsunuz? İşinizin adı nədir? Bir baxın görün də bu məktəblərdə. Bunların hamısı faktdır da. Amma bir müəllimi çıxartdıq, hə vəssalam, sosial şəbəkələrdə sakitçilik çökdü. Bundan sonra səs yayılmayacaq mı? Elə gözəl yayılacaq. Hə bir də ki bir şey var. Məktəb direktorunun yanına gedəndə icazə vermirlər telefonu içəri salasan. Niyə? Çünki orada rüşvətxorluq haqqı hesab söhbəti gedir. Ona görə də qoymurlar məktəb direktorunun yanına. Bütün məktəblərdə son zəng üçün pullar yığılır, bütün məktəblərdə. Elə ailə var ki, bugün o uşağı üçün 250 manat son zəng pulu verə bilmir. Axı bu mümkün deyil. 450 manat aylıq evinə gəlir gələn bir valideyn 250 manat uşağının son zənginə necə pul verməli? Elm Təhsil Nazirliyinə buradan ünvanlanıram. Bütün məktəblərin 11-ci siniflərində 250 manat, 300 manat pul yığılır. Nə yaxşı bir məktəb direktorunun səsi yayıldı, dərhal işdən çıxartdınız. Yerdə qalan yüzlərlə məktəbin direktoruna nə vaxt baxacaqsınız? Nə vaxt bir mənalı şəkildə Elm və Təhsil Naziri Emin Əmrullayev yumruğunu vuracaq stola, deyəcək məktəbi bazara çevirməyin. Bu sizə haqq vermir. Tələb eləyəsiniz ki, ay qızım niyə pul vermirsən? Çünki ay qızımın evindəki ay qızıma pul vermir də, ay müəllimə, ay direktor. Bunu anlamaq çoxmu çətindir? Siz şagirdləri bir-birinin yanında nə qədər aşağılayacaqsınız, nə qədər alçaldacaqsınız? Sizə görə mən tədbir eləməyəcəyəm. Axı bu ixtiyarı məktəb direktoruna, ümumiyyətlə hər hansısa direktoruna heç kim vermir ki, siz bu şəkildə 11-ci sinif məzununu aşağılayasınız. İmkanı yoxdur, vermir. Gücün çatır məktəb. Bizim vaxtımızda niyə pul yığmırdılar ki? Son zəngi məktəb özü öz daxili imkanları hesabına eləyirlər də.